Ya lan felan Sehl ibn Abdullah rahimehullah dedi. O qəlbe nurun girməsi haram olar. Hansı ki onda Allah azze ve cellenin sevmədiyi əməllər var. Bunun əsli də nazil olmuş kitabda Allah azze ve cellenin bu sözüdür. Haksız olaraq yer üzündə təkəbbürlük göstərənləri ayıələrimdən uzaqlaşdıracağam. Ayələrimdən uzaqlaşdıracağam. Sufyan ibn Uyeyne bu ayənin təfsirində deyir. Onları Qur'anı fəhm etməkdən məhrum edəcəm. Onları Qur'anı fəhm etməkdən məhrum edəcəyəm. Muhammad ibn Yusuf el-Firyabi deyir. Onların qəlblərinə mənim işlərimi fikirləşib tədəbbür etməyi yasaqlayacağam. Onların qəlblərini mənim işlərimi fikirləşib tədəbbür etməyi yasaqlayacam. Qəlblərinin Qur'anı fəhm etməkdən uzaqlaşması onda olan təkəbbürlük və inadkarlıq zühnəndir. Onlara günahlarına uyğun olaraq cəza verildi. Bunu Əbülfidə İbn Kəsir, Rəhiməhullah, öz təfsirində zikr etmişdi. Həqiqətən nə vaqe onlar qəlbləri ilə təkəbbürləndilər. Allah da Azza və Cəlla onlara qarşılıq olaraq daha böyük bir cəza ilə cəzalandırdı və o da cəhalətdir. Onu vacib edən isə qəlblərində olan kibr və təkəbbürlüyüdür. Kimin qəlbində bu xəstəliklərdən kin, nifrət, qərəz, həsəd, hilə, kibr daxil olsa, Allah onu kitabından döndərər. Kitabdan döndərməyin mənası o demək deyil ki, Qurani-Kərim ezbərləməyi qadir olmayacaq. Ancaq iş İbnül Hac Əl-Məlikinin Mədxal kitabında zikr etdiyi kimidir. Biz çox Quran ezbərləyən təkəbbürlər gördük. Ancaq qəsd onda fayda götürməkdən uzaqlaşdırılmalarıdır. Onların nə Qur'anı fəhm etməkdən bir payı var, nə də əməl etməkdən. Bununla sənə öncə zikr etdiyim mövzu daha da sabitləşir ki, doğrudan da elmə sahib olmaq zahirdə güclü görsənməklə olmur. Ancaq daxili, batini hallarla olur. Bunun ən üstünü də qulun qəlbinin təmiz olmasıdır. Qulun qəlbi başda kibir olmaqla bu xəstəliklərdən təmizləndikdə Allah azze ve celle ona başqaları üçün açmadığı fətq qapısını açar. Yox, əgər qulun qəlbinin içində bu xəbiz xəstəliklərdən hər hansı biri olsa, Allah onun nurdan məhrum edər. O nur ki, onunla insanın qəlbi genişlənir, həyatı gözəlləşir. Elm tələbəsinin qayğısı Allahın onun qəlbini elmi həqiqətlərlə nurlandırılması olmalıdır. Hansı ki, o Allahın və Rəsulunun sözlərini mənasını bilməkdən qaynaqlanır. Bundan qəst zahirdə olan fəhm deyil. Gəlbin ondan ləzzət tapmasıdır. Aşıqlər sevdiklərinin sözlərindən ləzzət alarlarsa, insanlar şairlərin, xətiblərin, ədəblərin kəlamlarından ləzzət alardılarsa, həqiqətən də sağlam qəlb ilə Allahın kitabına və onun rəsulunun sallallahu alayhi və sallamın sözlərinə üz tutanlar elə bir ləzzət və nur tapacaqlar ki, Dünya ləzzətləri onunla müqayisə oluna bilməz. Buna görə də insan elminə görə sevinməsə, yalnız bir haldan başqa. Əgər həmin elm onu daha da Allah'a yaxınlaşdırırsa. Elmin önəmi səni dünya həyatında dərəcələrə yüksəltmək və ya diplomu qazanmaq, üstündə oturacağın kresloya nail olmaq deyil, lakin elmin önəmi səni Allah'a yaxınlaşdırmaqdır. Elmin səni o vaxt Allah'a yaxınlaşdırar ki, Gəlbin onun çünə uyğun və yararlı olar. Və həmin yararlılıq qəlbini bu pisliklərdən təmizləməyə söz vəd verməyindir. Hansı ki, onlar qəlbinə yerləşdikcə elm dən məhrumsan. Neçə neçə adamlar görərsən ki, səhər axşam elm məclislərinə gedir. Elm haqqlarını və kitablarını bir araya yığır. Lakin həqiqətdə o elmin nurunu və ləzzətini görməz. Çünki o kəsin Allahın bu ayəsindən payı vardır. Haqsız olaraq yer üzündə təkəbbürlük göstərənləri ayələrimdən uzaqlaşdıracağam. Ancaq o kəslər ki, onların qəlbləri Allah və onun işlərinə əminliklə, yəqinliklə doludur. Bu ayəni eşidəndə qorxarlar ki, onlar da qəlbləri ayələrin fəhmindən, məna və məqsədindən döndərilən kəslərdən olsun.